Salam, hər vaxtınız xeyir, gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişəki sizin qarşınızdayım. Hə, gözəl Azərbaycan xalqı, gözəl Hüseyin TV izləyiciləri. Mənə bəzi şeylər çox maraqlıdır. Mən üzümü sizlərə tuturam, siz Azərbaycanda yaşayırsınız, bu izləyicilərin çoxu. Görən bu COVID-19 koronavirus sırf Azərbaycan xalqı üçündür. Deyəcəksiniz ki, Maksud Mahmudun sözü qutarıb, indi ağzına gələni danışır da. Qətiyyən yox. Çox maraqlıdır. Görən başqa köhnə, mən ancaq köhnə 15 postsovet respublikalarından danışıram. Görən sırf həmin o dövlətlərdə, halbuki Ukraynasında, Belarusiyasında, götürəyi Moskvasında da, Sankt-Peterburgunda koronavirus o qədər deyilənlərə görə statistika üzrə yayılıb ki, həddi hududu bilinmir, ölənlərin də sayı bizimkilərdən vapşı uzaq-uzaq, bizimkilərdən bir 5 kərə, 10 kərə artıq. Amma nə isə, bunlar küçələrə düşəndə bizimkilər kimi Mixailo şəhərdədir deyib 2-2-3-3 gəzmək olmaz, elə söz demirlər. Valla kafeləri də sözün açığını deyim, işləyir, düzdür, çöl satışı deyirlər, amma doludur qabaqları içi. Küçələrdə də necə işləyirlər, gəzirlər, eləyirlər. Heç bir dənə polis görmərsən ki, yaxınlaşıb düşün ki, ara məsafəsi, mən nə bilim, bağ belə, bostan belə. Deyəcəksiniz ki, Maksud Mahmudov işin gücün qutarıb, deyəsən, tema yoxdur. Məndə tema çoxdur, həddən artıq çoxdur. Prosto mən bu günləri Ukraynanın mərkəzi, necə bizdə Targova deyilən kimi, Xrişatnikə çıxdı. Mən sizə indi elə şeylər göstərəcəm ki, indi özünüz oturun, fikirləşin. Görən bizim hakimiyyət, bu həbibdir, təbibdir, qəbibdir, nədir o? Niyə görə bizim xalqı belə koronavirusdə saxlayır? Çox maraqlıdır, görən niyə? İlk öncə, əzizlər, mən bu videonu istəyirəm. Qoyam, siz də bir izləyəsiniz. Salam, gözəl Azərbaycan xalqına. Prosto maraqlıdır görə. Koronavirus gedən Azərbaycana. Azərbaycana aiddir. Buyurun, baxın, görün. Necə camaat. Axşam saat 11-də küçənin ortasında özləri üçün dincəlir. Buyurun, baxın. Deməli, koronavirusun heç biri bizlərə aidiyyatı yoxdur ki. Bizə aidiyyatı var. Bu dövlətə aidiyyatı yoxdur. Buyurun, baxın, əzizlər. İndi deyin, sual çıxır ortaya görən. Hörmətli ağatlı oğlan dırnaq arası. Bəs başqa vaxt deyirsiniz ki, cəmaat ağzı maskə ilə gəzməlidir, cəmaat ağzı gəzməlidir, bağlı və ara məsafəsi. Ukrayna məskəmidir, buyurun, baxın. Bizim millətə əsəri aidiyyət. Dünyanın heç bir yerində ələn belə şey yox. Bu gün ayın 11 aprel. Ona görə sanat verir ki, bizim cəmatı ancaq Allah'ın bilir zamanında ancak korkuyu içinde saklıyor. Bak, böyle. Bak, bu da ezdeyse, budur. Demokratik devlet budur. Söz azadlığı olan devlet budur. Hakkı adaleti tanıyan devlet budur. Azərbaycanlı qanun qayda olmayıb olmayacaqlar.
gitmezsiniz demokrasi buradadır. Demokrasinin merkezidir buradadır. Bakın, akşam saat 11-12 işte bu sefer kanser. Bak İlham Əliyev, bak. Bak ve memurlar var. Ve orada oturan oligark memurlar var. Azerbaycan'da uşaq pulunu yiyen memurlar var. Hakkı, ədaləti tapdalayan memurlar var. Qoy öyrəngi olsun bunlar ki, öyrəngi olsun. Yaşayış budur. Biz bunları bəyənmirik. Biz bunlara deyirik ki, güya bunlar bizdən aşağıdırlar yaşayış tərzi. Amma halbuki bunlarda aşağış, yaşayış tərzi aşağı olsa da bunlarda demokratiya, söz azadlığı, insan hüquqları olub olacaq. Sağ olun, əzizləyicilər. Əzizləyicilər. İndi gördünüz ki, mən deyəndə ki, deyəsən koronavirus, Allah göstərməsin, qulaqlara qurquşur. Deyəsən, Pajizin yazıblar bizim ayağımıza ki, 2-2-300 gəzmək olmaz. Hə, ağat doğulan, nə deyirsən, nə ara məsafəsi, bir dənə maska yox. Bəlkə deyərdim ki, çıxdır, deməli, bu çoxları görüblər, Rusiyada yaşayanlar, Ukraynada yaşayanlar, köhnə 15 MDB-li ölkələrində yaşayanlar, Kuça-kuça cavanlar da oturublar, biri gitara çalır, biri mahnı oxuyur, oynayırlar, eləyirlər. Görən bizə Novruz bayramını yola verdiyi avtobusları qoymadız. Küçələrdə konserti qoymadız. Halbuki eləyirlər də Azərbaycanda. Qabaqdan 2 gündən sonra Ramazan ayı, orucluq ayı gəlir, cəmi oruç tutanların namaz qılanların, Allah namazlarını qəbul eləsin, tutduğu oruçları, bütün niyyətləri var, yerinə yetsin. Onu qoymayacaqsan ki, olmaz iftar süfrəsi açmaq, olmaz. Bu bizdə adət ənənə olur. Da, siz nə millətisiniz? Siz hansı məhzəbə qulluq edirsiniz? Cəmaat 5 nəfər, 10 nəfər stolovalarda oturub yemək yerdi. Heç olmasa kasıblara açıb iftar süfrələri verirdi kafelər. İstəyir Türk kafeləri, istəyir Azərbaycan kafeləri, istəyir mən nə bilim, hər bir kafelər verirlər. Onun da qabağını kəsdiniz ki, birdən 2-3 dənə kasıb saat axşam iftar vaxtı gedər oturar, ta ki qarnını doysun, gedər oturar yemək yer. Məscidləri bağladın, ha, nə məhzəbə qulluq edirsən? De bilim də ondasa mənim bu diliyim, başıma bəladama axıra kimi deyəcəm, sən nə məhzəbə qulluq edirsən, sən hansı təriqətə, hansı dinə qulluq edirsən? Ha, belə də olmaz da, məscidlər bağlı, yenə deyirəm, ikinci kərəm bunu deyirəm, bu iftar süfrəsi nədir? Kasıbların qarnı dolsun da. Heç olmasa cəmaat bir iftar süfrəsi açırdı, bir evinə bir 10 nəfəri, bir kafeyə bir 10 nəfəri, 15 nəfəri, 5 nəfəri, qonağı deyib çağırır ki, qarnı doysun. Siz qoymursunuz da kasıbların da qarnı doysun. Bu nədir? Şeytan şükür. Vələdizna. O kinoda deyir. Bura gəl. Niyə durub danışmırsan ki, səviyyəsiz. Yalandan Həsanını gəlsin ki, xəstəsən. Deyir, belə də olmaz da. Məscidlər heç olmasa bu iftar günü açıq olsun, Ramazan ayı açıq olsun ki, heç olmasa varlı kasıba kömək eləsin, biraz evində aşı dəmlənən yeməyi hazır olan bir azı qonaq çağırsın. İndi evdə yığışsaz 10 nəfər iftar süfrəsi gəlib polis tutub aparacaq ki, bax ha, bir yerdəsiniz. Siz hansı məhzəbə qulluq edirsiniz? Amma ayın biri Arif Paşayevin retro restoranda toy olur. Onda bu necə o saat 1-də başlayıblar günorta, saat 7-də qutarıblar, mən faktla deyirəm. Deməli, bütün hər bir şey sizlərə aiddir. Amma qara cəmaata heç nə. Yıxıl, öl. Ölsün, elə süz. Öləsüz, elə süz. Bir də öləsüz, süz. Cəmaatımıza belə əziyyət verdirməyin də. Mən yenə deyirəm, siz yaxşı ki məni belə 360 dərəcə, 180 də yox, 90 də yox, 360 dərəcə döndərdiniz ki, sizin maskalarınızı kaş məni kimi belə bir onlarla Azərbaycandan oğlan olaydı, baş götürüb çıxaydı, onlar da bildiklərini deyib sizin maskalarınızı cıraydı. Xaxolu bəyənmirsiniz. Nə ara məsələcə, qol-qola tutub özləri üçün nə çastuşqa oxuyurlar.
Bizlerde olmaz. Ne danışırsan olmaz. Üç tane akse geçsen bir yerde olan da maskavı kaldır. Bir metre yarım ara mesafesi. Belele belele. Nedir bu? Ha, nedir de bu İlham Əliyev? Ya bir koy kabağı, papağı bir evinde aparın məscidlere Quran koysa. Sağ ol. O yaxşı işdir məscidde. İndi öz ürəyində müsəlman ürəyi kimi döyünməsə, qanında müsəlman qanı axması da aparıb Şuşamıza, Ağdamımıza Quranı qoydunuz. Sağ ol. Ona görə mən deyirəm sağ ol. Çünki 27 ildir o məscidlərdə Allah bəlalarını versin, donuz saxlayırdılar, nə saxlayırdılar? Quranı aparıb verdin, sağ ol. Yaxşı bə, bizim məscidləri niyə bağlamsan? Bizim o məscidlərə Quranı qoyub özün getdin, həyat yoldaşın getdi, qızın getdi. Yaxşı, bizim məscidlər niyə bağlıdır? Niyə görə bizim məscidlərdə əzan verilməməlidir? Niyə görə bizim məscidlərdə hər 5-ci cümə namazı qılınmamalıdır? Niyə görə bizim bu Ramazan ayı məscidlərimizin qapılarını bağlı edirsiniz? Ay, qapılarımız bağlı olsun. Səhv danışır, ha? Mod salmışsınız, məktəbləri bağladınız. Mən hər dəfə buna deyirəm, bizdə də indi evdə, məndən də olmasalar nənəsi gildə qalırlar, iki dənə balaca körpü uşağı var, biri 3-də oxuyur, biri 1-də oxuyur. Necə olur bu ki, məktəblərsə savadımızı da necə dinimizi belə bastırırsınız, get-gedə savadımızı da əlimizdən alırsınız ki distansiyonla oxumaq lazımdır. Niyə? Distansiyonla hansı uşaq durub ağıllı dərrakəli elm götürəcək? Evindədir də, məktəb vaxtı heç uşaq müəllimənin üzünə qaydırıb indiki dövrdə. O da olsun evində. Bəlkə səhv danışıram. Bəlkə yenə yalan deyirəm. Bəlkə yenə təxribat dolu danışıram. Bir qanınız olsun da. İki gündən sonra Ramazan ayı gəlir. İlham Əliyev. Qoy papağı qabağı var, fikirləş. Vallah bu Ramazan ayı. Sən qoymasan ki, bu acıların toxlar acılara. Bu Ramazan ayı nədir? Allah Taala deyir, 11 ayı qulət edirsiniz, bir ayını da mən üçün oruç tutun. Həm öz orqanizmimiz təmiz olacaq, bu şlaqlardan, çiklərdən xaric olacaq, həm də qarnı tox olanlar, qarnı ac olanlara biraz kömək edəcək. Bu, bizim dində, şəriətdə olan bir şeydir. İnan, əgər bunu eləməsən, bax, mən demirəm, mən Vangayam, mən demirəm, mən münəccimiyam, mən demirəm, mən baxıcıyam. Vallahi, mən gör, nə deyirəm sənə. Əgər bu iftar vaxtı cəmaatın qapılarını bağlı eləsən, qoymasan ki, cəmaat bir-birinə gedib gəlsin, Allah and olsun sənə bəla pis götürəcək. Bax, bu sözümü İlham Əliyev qulağında sırq elə, sənə elə bəla gələcək ki, sən o bəladan qutara bilmərsən. Uca cəmaat deyir ki, ay Allah, şək gələmirəm gecə vaxtıdır, keç günahımdan, bir gündən sonra oruçluqdur. Uca deyirlər ki, Allah yoxdur. Allah olsa bu Əliyev diktatoru rejiminə ürəyinə rəhim verər, rəhim. Mənim bu sözümü diqqətlə yadında saxla. Bu Ramazan ayı sən məscidlərimizi bağlasan, qoymasan ki, cəmaat Ramazan ayımızda ən müqəddəs bayramlarımızdır. Bunu da bizim cəmaatın üzünə bağlasan, Allah Taala bunu sənə keçməyəcək. Sağ olun əzizlər.